Bismillahirrahmanirrahim. Bağışlayan, rəhm eləyən, mərhəmətli, mehriban Allahın adı ilə başlayıram. Həmd aləmlərin Rəbb olan Allaha məxsusdur. Ər-Rəhman, Ər-Rəhim Allahın adlarından, sifətlərindən biridir. Biz Quran-ı Kərimin ayələrinə nəzər salanda, Allah Quranda ibadət məsələsi barəsində bir çox mesajları biz insanların diqqətinə çatdırır. Təbii məsələdir ki, ibadət təkcə namaz qılmaqdan ibarət deyil. Əgər mən bu günləri namaz qılıram, oruç tuturam, ibadət edirəmsə, yəni ibadət 700 qismdir, 691-i halaldan ruzu qazanmaqdır. Və eyni zamanda hətta canlı və cansız varlıqlar Allaha zikr edirlər və Allaha ibadət edirlər. Amma Quran-ı Kərimin ayələri bizə çoxlu mesajlar verir. Və Quran-ı Kərimdə Əl-Bəqərə surəsinin 21-ci ayəsində Həqqü Teala buyurur ki, Bismillah, Ya əyyuhənnəsü budu rəbbəkumulləsi xələqəkum vəlləzinə min qəbləkum ləəlləkum tətəqun. İman gətirənlər, Rəbbinizə ibadət edin, o sizi və sizdən əvvəlkiləri yaratdı. Bəlkə müttəqi olasınız, təqvallardır. Olasız. Ümumiyyətlə, ibadət məsələsi çox böyük bir məsələdir. Qeyd etdiyim kimi, canlı və cansız varlıqlar hamısı Allaha ibadət və itayət edirlər. Allah bizləri ibadət və itayət edən insanlardan qərar versin. Təhiyyətən ləkum və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.